Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya Prezidenti Putin nüva problemiyle bağlı sert mesajlar verip. Avropa İnfo'nun məlumatına göre Putin deyib ki, Rusya'ya nüve silahı ile hücum etmeye cesaret eden ülkelerin heç nəyi kalmayacak ve yeryüzünden silinecek. AB, G7 ülkeleri Avstraliya ve Norveç'in Rusya'ya neft kıymetlerinin 60 dolarlık yuxarı hədd tədbiqinə cevap veren Putin söz gedən təcrübəni tədbiq edənlərə neft satmayacaklarını ve neft hasılatını azaltmağı düşünə biləcəklərini söyləyib. Rusya neftinin yuxarı hədd qiyməti ilə bağlı Putin neftə yuxarı hədd tədbiq edilən neftimizi satdığımız qiymət səviyyəsində olarsa bizə təsir etməyəcək deyib. Rusya vətəndaşı Viktor But və ABŞ basketbolcusu Brent Green mübadiləsinin Rusiyaya Federal Təhlükəsizlik Xidmətinin apardığı danışıqlar nəticəsində reallaşdığını bildirən Rusiya Prezidenti Vladimir Putin ABŞ ilə yeni məhbus mübadiləsinin aparıla biləcəyini bildirib. Hər şey mümkündür, deyən Putin, FSB ilə ABŞ kəşfiyyatı arasında təmasların davam etdiyini qeyd edərək, mümkün yeni mübadilələr barədə deyib.